Gülşen, bir dəqiqə qulaq as mənə. Nə qulaq asım? Niyə demədin razı deyiləm? Demədim də Gülşən, demədim. Çünki fikirləşirəm. Nəyi fikirləşirsən? Düşünürsən mən Şamildən sonra ikinci fərə gedəcəm? Ay Gülşən, Şamil yoxdur. Yoxdur Şamil. Sən gül kimi qızsan, cavan qızsan, gözəl qızsan. Sənin də xoşbəxt olmağa haqqın var. Mən Şamildən başqasıyla xoşbəxt olmaram. Özə bu Davuddur, kimdir? O evli deyildi. Qız da var idi. Ailəli idi. Arvadı qoyub çıxıb gedib. Zöhrə də peşmandı başqa qız almağına. Atan o vaxtı imkan vermədi, səni istəyirdi. Olmaz. Yox. De ki, bu iş olmaz. Olar qızım, niyə olmur? Sən istəsən olar. Bax, onun da ailəsi gətirmədi. Bəlkə elə bir-birimizin qismətisiz. Olmaz deyirəm. Niyə başa düşmürsən? Olmaz! Gülşən, sən istəsən olar mənim balam. Ölənlə heç kim ölmür. Bax, bu külfətin içində istəyirsən ömür boyu məhv olub gedəsən. Hə, mənim balam? Bax qızım, biz bugün varıq, sabah yoxuq. Atam o qədər borca düşdü, evimizi satdıq. Min müsibət gəldi başımıza, özün bilirsən. Nə qədər adam yaşayırıq gör bir evin içində. Başa düşmədim. Bir mən yük oluram. Mən elə söz dedim sənə. Ona sözdür. Mənim evim, eşiyim, hər şeyim sənə qurbandı. Yox, mən başa düşdüm. Düşünürsən ki, Turan uşağı olacaq, mən də... Onun xoşbəxt ailəsini paxıllıq eləyəcəm, hə? Başını eləmək istəyirsə mənə, hə? Belə danışma, Gülşən. Belə danışma. Düşünürsən ki, mən ana ola bilmirəm, amma sonra gözümün qabağında ana olacaq, mən də ona paxıllıq eləyəcəm, hə? O da olmayacaq, Gülşən. Sara da ana olmayacaq.